La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah. Bismillahirrahmanirrahim ve bihi nestaîn innehu hayrun nasirun ve mu'in. Ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullahi ala a'daihim ecma'in minel an ila liqa-i yevmiddin nehmeduhu ve nesta'inuh. Allah Teala ibadet taatimizi kabul eylesin. Allah Teala bizi beğendiği bendelerden karar versin. Dünya ve ahiret Peygamber ve Ehl-i Beytinin ziyaretinden ve şifayetinden bir nasip eylemesin. Allah Muhammed Al Muhammed hatırına bizi hakiki oruçlu namaz kılanlardan karar versin. Müminlerin müşkillerini həll edesin, itimas duyulanların dualarını kabul edesin. Hastalarımıza şefa acil inayet edesin. Ağamız imam zamanı zuhurunda təcil edesin. Biz ağanı tanıyıp onun rikabında şehit olanlardan karar versin. Orucun meselelerinden de biri qusul meselesidir insanın. Orucluqda Ramazan ayında sübh azanına qədər qusullu qalmasıdır. Yəni, əgər bir nəfər gecə vaxtı boynuna qusul gələ ixtiyarı halda ya ixtiyarsız halda sübh azanına qədər gərək quslun eləsin. Və ya birdən çatdıra bilməsə, vaxtı olmasa və yaxud soyuq olmasa, şəraiti olmasa quslun əvəzində nə eləsin? Təyəmmüm eləsin. Çatdıra bilməsə imkanı olmasaya, bu ki, məsələn, mən çörək yedim, ona görə çatdıra bilmədim, su içdim, ona görə çatdıra bilmədim. Bunlar ona daxil deyil. Yəni, mən çörək yeyim, sonra qusul edərəm, qusula vaxt çatmır. Bu düzgün deyil. Yəni, birinci təharətdir, dərk eləməkdir. İnsan gərək qusul eləsin, sonra çörək yesin. Yəni, nə mənada? Birdən, məsələn, 5-10 dəqiqə vaxt qalıb burada ya qusul eləyə bilər, ya çörək yiyə bilər, gərək neynəsin, qusul eləsin, çörək yeməsin, çay içməsin. Və ondan qalan hallarda adam, məsələn, axşamdan qusul gələ boynuna yata ki, sabah süvə qədər duraram, quslumu elərəm, yatıb birdən qalsa, bir dəfə, iki dəfə ayılsa, orucu sonra ayılmasa səhihdir, amma birdən üçüncü dəfə yatsa, ayılmasa orucu nədir? Batildir. Gündüz adamın boynuna birdən ixtiyarsız halda qusul gəlsə, o orucun batil eləmir. Gün ərzində istədiyi vaxt neyə bilər? Qusul eləyə bilər. Bugünkü günün inşallah duasını oxuyuruq. Bismillahirrahmanirrahim. Allahümme vəffiqni fihi limüvafiqətil əbrar. Və cənnibni fihi mürafəqətəl əşrar və avini fihi bir rəhmətikə ilə daril qərar bi ilahiyyətikə ya ilahəl aləmin, amin ya Rəbbəl aləmin. Allahümə vəffiqni fihi limüvafəqətəl əbrar, insanın ən böyük dualarından biri olmalıdır bu dua və həmişə bu duanı eləməlidir ki, Allah məni yaxşılarla bir yerdə eləginən. Geçen dəfə dedik ki, cəhənnəmə əhli deyəcək, biz pislərlə oturduq, durduq, ona görə cəhənnəmə gəldik. Və bizi öz dostları ilə bir yerdə qərar vericilən, Əli əleyhissalam Kumeyl duasında buyurur ki, Allah birdən məni dostların, düşmənləri ilə bir yerə yıxsın, mənlə dostların arasına ayrılıq salsın, onda mən neynərəm? Yəni, insanın üçün ən böyük əzablardan biri, düşməni ilə bir yerdə oturmaqdır və Allahın düşməni ilə bir yerdə oturmaqdır. İnsanın ən böyük səadətlərindən də biri öz dostları ilə həmnişin olmaqdır, Allahın dostları ilə bir yerdə olmaqlığıdır. Və cənnibni fihi mürafəqətəl əşrar məni burada bu gündə pis adamlarla bir yerdə olmaqdan uzaq eləginən və məni öz rəhmətində, rəhməti ilə o özünün ahirət evində pənah vericinən mənə öz Allahla oynan ey ilahəl aləmin. Rəbbəna fəxfirlənə zünubəna və kəfirənə səyyatına və təvəffənə mələvvar. Quran-ı Kerimin 193-cü ayə Ali İmran surəsində də
Bu cürə deyir Allah Teala, deyir ki, deyin ki, Rəbbəna fəxfirlənə zünubəna, ey, mənim Allahım, mənim günahlarımı bağışla və kəfirənə səyyatına və pisliklərimin üstünü örtkinən və təvəffənə məl əvrar və məni yaxşılarla, neynəkinən, bir yerə yığcınan yaxşılarla, bir yerdə neynə məşhur eləcinən. Və ma indəllah xeyrun lil əbrar, Allah yanında olanlar hamısı yaxşılar üçün xeyirlidir. Və ya başqa bir ayədə buyurur ki, innəl əbrara ləfi nəim ələl əraiki yanzurun. Həqiqətən yaxşılar beşdə neymət üçün olacaqlar. O yerdə izzət taxtlarının üstündə sökənəcəklər və Allahın neymətlərinə baxacaqlar, Allahın neymətlərindən istifadə edəcəklər. Ya başqa bir ayədə buyurur ki, innəl əbrara yəşrəbunə min kəsin kanə mizacuha kafura. Həqiqətən yaxşılar beşdə o qabdan su içəcəklər ki, və o qabın içindəki olan həmin o su mu, mayemin, şirinimin nəsə, o kafur dadında, kafur rəngində olacaq ki, o da bir ağacdır. Dünyada da var o ağac, amma burada o beşdəki çox ehtimal nədir? Kafuru nəzərdə tutur. Və bu yerə yetişməkdən də ötürü, yaxşı olmaqdan ötürü və yaxşılarla bir yerdə olmaqdan ötürü, insan bu Allah Teala buyurur ki, insan yəni neçə şeydən keçə və fədakarlıq eləyə, israr eləyə. Biri də ləntənal olur, bir rəhət da tunfiqu mimma tuhibbun, yaxşı ola bilməzsiniz və yaxşılığa çata bilməzsiniz. Ya illanki gərək neynəyəsiniz? O sevdiklərinizdən infaq eləyəsiniz, sevdiklərinizdən verəsiniz. Yemək verəndə birinə sevdiyiniz yeməkdən verəsiniz. Birinə məsələn bir hədiyyə verəndə sevdiyiniz şeylərdən hədiyyə verəsiniz. Day, yaxşılarınız özünüz yiyəsiniz, yaxşıları özünüz istifadə eləyəsiniz, xoşunuz gəlməyənləri kimlərə verəsiniz? Allah Teala buyurur ki, bundan bir məqama, bir vəziyyətə neynəməzsiniz, çata bilməzsiniz və qazana bilməzsiniz. Səlasun min əvvabil bir, bir dənə də hədisdə varımızdır ki, üç dənə şey var, əməl var, onlar yaxşılığın qapılarındandır ki, yaxşılıq həmin o qapıdan keçəndən sonradır və ora yaxşı daxil olanlar yaxşılardan, əbrardan olacaq. Biri səxaun nəfs, insanın nədir? Səxavətli olmasıdır və tibul kəlam, insanın yaxşı söz danışmasıdır, xoş söz danışmasıdır, haq söz danışmasıdır və səbru ələl əza və çətinliklərdə də neynəməkdir? Səbr eləməliydi, çətinliklərə dözməkdir. Bəs bu üç dənə qapıdır. Allah Teala bizə bu qapını inşallah həm özün, həm qapıdan keçməyi qismət eləsin ki, o da neynəməklə bu gündə biz özümüzü səxavətli eləməyimiz, kəlamımızı pak eləməyimiz və çətinliklərə nədir? Dözməyimizdir ki, gərək bunlara da neynəyək? Dözək, arzularımızdan biraz azaldaq, əməllərimizdən nədir? Biraz neynəyək? Çoxaldaq. Ki, Həzrəti Əli Aleyhisselam buyurur ki, Şərrün nası mən la yəfu ən zəlzələti və la yəstürül ovrətə. İnsanların ən pisi budur ki, nədir? Cəmatın o pisliklərinin üstünü örtmür və cəmatın səhvlərin neynəmir? Bağışlamır. Ya başqa bir yerdə buyurur ki, Şərrün nası ət-təvilul əməl, əs-səyyul əməl. İnsanların ən pisi budur ki, uzun arzuları var. Böyük-böyük arzular fikirləşir, böyük-böyük arzular eləyir, onlara çatmaq istəyir. Amma əməlləri nədir? Pisdir. İnsanı yaxşı arzusuna, uzun arzusuna çatdıran onun əməlləridir. Amma bu əməllər gərək yaxşı əməl ola. İnsanın böyük arzuları ola, qarşıda böyük hədəfləri ola, yüksək məqamlara çatmaq qəsdi ola, amma əməlləri pis ola, bu heç vaxt o yerə gəlib neynəməyəcək, çata bilməyəcək. Gərək o arzulara çatmaqdan ötəri əməlləri də nədir? yaxşılaşdırasan. Və bunlardan da biri deyim, tamam eləyim bu bəhsi. İnsanın yaxşı olmağına və yaxşı arzularına çatmağına
mane olan şeylerden de münafiqliydi ki, Hz. Resulullah sallallahu aleyhi ve aleyhi ve sellem buyurur ki, min şerrin nas indi Allah azze ve celle yevmel qiyamet zulvəcəyin. Allah Teala'nın yanında qiyamətin günündə ən pis adam iki üzlü adamdır, iki üzlü adamdır. Ki birinin yanında bir cürədir, o birisinin yanında nədir? Bir cürədir. Ki Bəqərə surəsində ayəsi var. Elə ki sizin yanınıza gəlir, ərəbisi yadımda deyir. Qalu amənna deyəcəklər ki iman gətirdik və izə xəlav ilə şəyatinihim qalu innama məhkum. Səhv eləmirəmsə bu cürədir. İnna məhkum bəli. Ki, amma pislərin yanına, şeytanların yanına keçəndə deyərlər ki, həqiqətən biz nəyi sizlənirik ki, Allah Teala bunları ən şər olan, pis olan insanlardan sayır ki, Allah Teala bizi onlardan qərar verməsin inşallah. 15-ci ayədə də Mülk surəsində Allah Teala bizə bəzi nemətlərini yadımıza salır və bizə verdiyi bəzi məsələləri xatırladır və onunla da bizi özünə tərəf çəkir, öz haqqını bizim gözümüzə çəkərək bizi ibadətə təhrik edir və insan ki, ona hörmət eləyən, onun əlindən tutana həmişə özün borclu bilir, onun haqqından çıxmaq istəyir və onun haqqını əda eləmək istəyir. Allah Teala bu cürə insanlara buyurur ki, sizin ki, xislətüzdə, zatüzdə borcdan çıxmaqlıq xüsusiyyəti var, borcu qalmamaq xüsusiyyəti var. Bəs bu qədər şeyləri ki, mən sənə vermişəm, onda niyə görə mənim şükrümü yerinə yetirmirsən və mənim borcumdan niyə çıxmırsan? Hüvəlləzə cəalə ləkumul ərzə zəlulən fəmşu fi mənakibiha və kulu min rizqi və iləyhin nüşür. Allah elə bir Allahdır ki, yeri sizin əğuzun altında ram eləyib. Yeri sizin ayağınızın altında ram eləyib ki, siz onun üstündə yeriyəsiniz və onun ruzularından yiyəsiniz və orada ruzularınızı ələ gətirəsiniz və iləyhün nüşür, ondan da sonra siz qayıdıb nəyəcəsiniz? Allahın tərəfinə gələcəsiniz. Siz Allahın tərəfindən gəlmişsiniz. Allah siz üçün bu şəraiti burada yaradıb və yer kimi bir dənə varlığı sizin ayağınızın altında ram eləyib, aram eləyib və o yerə əmr eləyib, sizin əkdiklərinizi göyərdir, sizə su verir, sizə bütün o qida məhsullarını verir, sizin dünya və axirətinizi təmin eləyir. Bunu Allah verib sizə və nəhayətdə də siz yenə hara geçsiniz, qayıdıb Allahın yanına gələcəsiniz və bu da siz üçün bir dənə xəbərdarlıqdır ki, Allah sizin böyüyüzdür, Allah sizin Rəbbinizdür, Allah sizin xalqınızdır, gərək ona ibadət eləyəsiniz. Əmintum mən fissəmai, bir dəfə də Allah Teala xəbərdarlıq eləyir 16-cı ayədə, deyir, əmintum mən fissəmai, ən yəxsifə bikumul ərzə, fəizahiyyə təmur. Siz aya, Allahın deməli, əzabından, o göylərə hakim olan Allahın əzabından əminsinizmi ki, ən yəxsifə bikumul ərz? O neyniyə? Yer sına və sizi uda, xusuf olada, xusuf baş verə. Sına və sizi uda, parçalana və sizi uda, fəizahiyyə, təmur özdə daimdə silkələnə. Yəni, belə deyək ki, siz bu yerin zəlzəliyə düşüb, silkələnib, diyanmamağından əminsinizmi ki, sizdən, sizə göydən belə bir bəla gələ? Yer başlaya silkələnməyə və diyanmaya. Bundan əminsiniz və siz bundan heç vaxt əmin ola bilməzsiniz. Yəni, Allah ki, yuxarıki ayədə dedi ki, yer üzün cəalə ləkum ərzə zəlulən ram edib sizin əğuzun altında. Birdən Allah Teala bu yerin ipin bıraxsa, bu yer başlasa neynəməyə, silkələnməyə, yer başlasa sizin o aramçılığınızı pozmağa, onda siz neynəyəcəsiniz? Və birdən diyanmasa, onda siz neynəyəcəsiniz? Bunları fikirləşin, bunları nəzərə alın və ki, görün Allah nə boyda neymət verib sizə və siz onun müqabilində nələr eləməlisiniz? Tabir neynəyəsiniz? Nəticə çıxardasınız. Allah Teala bizi nəticə çıxardıb, həqiqətə çatanlardan
qərar versin inşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh. Allahümmə səllə alə Muhammed və ali Muhammed. لا إله إلا الله محمد رسول الله علي ولي الله علي ولي الله.